Azərbaycanda yeni salınan intensiv qoz bağlarının hər hektarına görə fermerə dövlət dəstəyi veriləcək. Bu barədə Kənd Təsərrüfatı Nazirliyindən məlumat verilib. Məlumatda bildirilir ki, Aqrar Subsidiya Şurasının qərarına əsasən 2024-cü il sentyabrın 1-dən 2025-ci il mayın 31-nə dək ən azı 5 hektar ərazidə salınmış, müasir suvarma sistemi ilə təmin olunmuş, hər hektarda 250 sertifikatlı ting əkilmiş intensiv qoz bağlarına görə bir dəfəlik əkin subsidiyasının verilməsi nəzərdə tutulur. Qeyd olunan müddətdə salınan intensiv qoz bağlarının hər hektarına görə fermerə 3300 manat əkin subsidiyası veriləcək. Bildirilib ki, bir dəfəlik əkin subsidiyasının verilməsində məqsəd intensiv bağlar salınmasına çəkilən xərclərin bir hissəsinin dövlət tərəfindən qarşılanması və intensiv bağların sahəsinin genişləndirilməsidir. Kənd Təsərrüfatı Nazirliyi hesab edir ki, dövlət dəstəyi mexanizmlərinin genişlənməsi ölkədə intensiv qoz bağlarının sahəsinin artmasına müsbət təsir göstərəcək.